növbəti mövzumuzu, aktual mövzumuzu nəzərinizə çatdırım. Əziz tamaşaçılarımız, aşağı ətraflarda varikoz xəstəliyi, varikoz xəstəliyinin zamanı olan şikayətlər, düzgün müayinəsi və düzgün müalicəsi haqqında məlumat vermək üçün qonağımızı təqdim edeyim. Xətai Estetik Klinikasının cərrah filibologu Dr. Məhəmməd Əfəndiyev. Doktor, xoş gəlmişsiniz. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gəlmişsiniz. Dəvət bizə görə minnətdarlığımızı bildiririk. Biz təşəkkür edirik gəldiyiniz üçün. Elə mövzudur ki, həmişə təkrar-təkrar tamaşaçılarımızı maarifləndirməyə ehtiyac var, təbii ki, fayda da var. Ona görə bir daha təşəkkürlər. Və tamaşaçılarımızın nəzərinə mən bir daha çatdırmaq istəyirəm ki, proqramımız canlı yayımlanır. Aşağı ətraflarda varikoz xəstəliyi ilə bağlı suallarınız varsa, Həkim Altı Xəttəş Instagram səhifəmiz və 404-31-10 canlı efir nömrəmiz aktivdir sizin üçün. Və doktor, biz başlayaq, ümumiyyətlə, mən istəyirəm tamaşaçılarımıza varikoz haqqında ümumi məlumat verərdiniz və ən əsası, kimlərsə bilməyə bilər, təbii ki, yanlış bilgilər çoxdur. Yəni, hansı şikayətlər olduqda artıq bu varikoz xəstəliyinin əlaməti deməkdir, o zaman artıq mütləq cərrah filibologa müraciət olunmalıdır. Aşağı ətrafların varikoz xəstəliyi. Aşağı ətrafların varikoz xəstəliyi aşağı ətraflarda yaranan sətiv venalarda olan klapan çaşmazlığı nəticəsində əmələ gəlir və etiologiyasına baxdıqda görürük ki, ən çox qadınlarda rast gəlinir və ümumi sosioloji problem nəticələrə görə də şəhər əhalisində, kənd əhalisində nisbətən daha çox rast gəlinir. Və burada etiologiyasına biz əlavə edərdik, əsasən də həminki xəstələrdə irsi varikoz xəstəliyinin olması. İrsi varikoz xəstəliyinin olması, onun sürdüyü həyat tərzi, yaşadığı həyat tərzi, hansı işləməsi və bu kimi problemlər gətirib axırda varikoz xəstəliyinin yaranmasının səbəb olur və bunun daha da olabilsin ağırlaşmasını gətirib çıxardır. Aşağı ətrafında venaların quruluşu belədir ki, Allah-Tala insanı belə yaradıb ki, deməli, qan aşağı ətraflarına, əgər arteriyalar vasitəsilə qidalandırılırsa və qanın əsasən vurulduqdan sonra digər hissəsi yuxarı qaldırılır ürəyə doğru və aşağıdan yuxarı qalxmalıdır. Və buna görə də klapan sistemi var, sətiv vena sistemində. Və sətiv vena sistemində klapanlar var. Bu klapan sistemi sıradan çıxdıqda qanın çox hissəsi və varikoz xəstəliyinin dərəcəsinə asılı olaraq geri qayıtma ehtimalı artır. Mən bunu sadə ilə deyirəm ki, yəni ki, cəmaat anlasın, bəli. Təsəvvür edin ki, qan getməlidir yuxarı, lakin əksinə qayıdır və varikoz xəstəliyinin birinci, ikinci, üçüncü dərəcələri və buna görə götürülür ki, qan nə dərəcəyə geriyə qayıdır və damarlar nə dərəcədə şişir, böyüyür. Və klapan sistemində bu dərəcə get-get-get-get sıradan çıxmağı, bəli, varikoz xəstəliyini daha da qabarıq şəkildə görsədir və gələcəkdə böyük bir pis nəticələri gətirib çıxardır. Bunun, belə deyək, həm patofiziologiyası, həm xırda etiologiyası haqqında qısa məlumatımızdır. Bəli, indi artıq insanlar sizin televiziya vasitəsilə, sosial şəbəkələr vasitəsilə bunlar haqqında məlumat götürürlər. Və çox insanların, biz artıq görürük ki, gəlib özləri bizə məlumat verirlər, bəli, mənim ayağımda klapan sistemi sıradan çıxıb. Və bunlar haqqında məlumatlar var, bu çox bir təqdirə layiq haldır və məlumatlandırılırlar. Lakin insanlar, belə deyək, sosial şəbəkələri internet vasitəsilə baxdıqda və yaxud da ki, düzgün yönəldilmədikdə bu kimi hallar yaranır və hallar nədən ibarətdir? Xəstələr başlayırlar özləri müalicə etməyə və gətirib bir çox pis nəticələri gətirib çıxardır. Ya gecikmələr olur və yaxud da düzgün, belə deyək, maddiyyətin düzgün yerə istifadə olunmaması və uzun müddət təbiblərdən istifadə etməsi artıq xəstə harca 500-600 manat pul xərclər, lakin heç bir effekt görmür. Bizim də məqsədimiz ondan ibarətdir ki, sizə düzgün məlumat verək. Artıq mən açıq şəkildə deyirəm, ola bilsin bəzi həkim kolleqaların heç xoşuna gəlməsin, lakin biz bunu məcburuq deməyə və bildiririk. Artıq xəstələrə də xahiş edirik ki, məlumatlansınlar, axtarsınlar, əsasən də Xəzər televiziyası vasitəsilə, həkim işi vasitəsilə biz ən çox inandığımız, ən çox bildiyimiz reytingə görə kanallardan biri və düzgün məlumatlanan kanallardan biri və sosial şəbəkələr vasitəsilə axtarsınlar. Ümumiyyətlə, bugünkü günündə aşağı ətraflarda varikoz xəstəliyinin müasir dövrə uyğun olaraq hansı həkimlər müalicə edir, hansı həkimlər daha da böyük bir qarantiya verir və müasir dövrə uyğun olaraq axı nələr var ki, biz bunların yanına getməliyik. Axtarsınlar, araşdırsınlar və görsünlər ki, bəli, bizim nəticələr daha yüksəkdir. Mən və
mənim kimi, bizim Xətai Estetik Klinikası kimi digər bir neçə klinikalarda var ki, və mən həm ki əməkdaşları da, həm ki həkim dostları da alqışlayıram ki, bəli, dünyada son nə varsa flebologiyaya tətbiq olunursa və ondan istifadə edirlər. Və nə qədər ki biz müasirliyə doğru getsək tibbdə və müasir texnologiyadan istifadə etsək, müasir alimlərin yazdığı kateqoriyalardan və işlərdən istifadə etsək, bizim tibbimiz də bir o qədər inkişaf edər. Və baxıb görürük ki, Azərbaycan digər sahələrində də, qaraciyər köçürməsində də, ürək sahəsində də və qarın boşluğu əməliyyatlarında da və travmatologiyada həddindən artıq sürətlə inkişaf gedir. Bu inkişaf nədən ibarətdir? Çünki yeni bir həkimlər fərqi yoxdur, yaşda böyük olan insanlar da və müasir texnologiyadan istifadə edərək və tibbə tətbiq olunur və yaxud da ki, öyrənirlər, oxuyurlar, kurslar keçirlər və bunun nəticəsində artıq bizim aylarla xəstələr, məsələn, travmatoloji xəstələr var idi, aylarla yatırdı. Lakin indi əməliyyatdan sonra, 1-2 gündən sonra artıq xəstə ayaq üstə gəzir. Bizimki də onun kimi. Yəni ki, varikoz xəstəliyinin biz dünyanın ən son metodu olan endovenoz lazer ablasiya əməliyyatı edirik və bunun nəticəsində xəstə artıq işindən qalmır, evində heç kim ona əlavə kömək etmir, əlavə qulluqçu tutulmur və əsas onun aktiv həyatında heç bir ağrənçiyyə, heç bir məhdudiyyət qoyulmur. Bu, ona görə olunur ki, bəli, endovenoz lazer ablasiya əməliyyatı varikoz xəstəliyində ən mükəmməl bir metoddur, ən mükəmməl bir işdir. Bu, həm xəstə üçün, həm də həkimlər üçün böyük bir üstünlük yaradır. Və xüsusən də kimlər müraciət etməlidir? Məsələn, göstərişlər, əməliyyata göstərişlər, əməliyyat deməyə, prosedura göstərişlər hansılardır? Şikayətlər müsləqdirmi, yoxsa sadəcə gözlə görünən, şikayət yoxdur, amma gözlə görünən artıq vena damarları var. Buna əsasən müraciət olunmalıdır mı? Ümumiyyətlə, belə deyək, hər bir insan görsə ki, aşağı ətrafında hər hansı bir narahatçılıq var, ağrı şəkilində deyək və yaxud da ki, damarların çıxması şəkilində deyək və yaxud da ki, ağırlıq və diskomfort olsa belə, həkimin müraciət etsə daha düzgün olardı. Nəinki gözləri bir ağırlaşma şəkilində gətirsin. Bəzi hallarda kapriz insanlar olur, məsəl üçün, psixoloji olub üçün gərgin insanlar olur, heç bir problemi yoxdur, özündə problem axtarır və o da həkimin müraciət etməlidir. Artıq mən damar həkimdə olsam, görürəm ki, bunda heç bir problem yoxdur, psixoloji hər hansı bir durum görürəm onda və göndərim neuropatologa. Və həmin ki, insan ola bilsin, neuropatologda müalicə alaraq ayağında olmayan, lakin ona elə fikirləşdiyi gələn problemin həllini tapsın. Və müraciət ondan ibarət ki, bəli, aşağı ətrafda hər hansı bir problem varsa, həkimə müraciət edin, çalışmayın, özünüz müalicə edəsiniz. Çünki biz bilirik, hər hansı bir xəstəliyi uzatdıqda, saxladıqda o daha da dərinləşə bilər. Dərinləşə bilər, bəli, bugünkü gündə vəziyyət belədir ki, aşağı ətrafların varikoz xəstəliyində artıq hansı vaxtlar var idi ki, məsəl üçün, öncə fantastika kimi görsənir ki, bunun müalicəyə olunması, fantastika görsənir ki, bu yaraların sağalması, lakin bugünkü gündə biz bu yaraları artıq yarım saatlıq, bir saatlıq əməliyyat vasitəsilə sağaldırıq. Düzdür, vaxt çəkir, bir aya, 2 aya və yaxud da ki, 10 günə yaran sağalma dövrü gedir. Lakin sonda nə olur? Sonda nəticə olur ki, hansı ki xəstə 10 illərdə ayağındakı yara sağalmırdı və bu yara sağalır. Və bunun haqqında böyük bir nəticələrimiz var və xəstələr müraciət edə bilərlər, baxa bilərlər, görə bilərlər və bunu görərlər ki, bəli, ağır ayaqlar da olsa, yaralı ayaqlar da olsa və bunun üçün qeyri-adi bir nəsə etməyə, uzun müddəti yatmağa, qeyri-adi uzun müddəti həblərdən istifadə etməyə ehtiyac yoxdur. Endovenoz lazer ablasiya əməliyyatı və həkim dediyi müəyyən bir şərtlərə riayət eləmək və inşallah yaralar sağalır. Mən bir də tamaşaçılarımıza xatırladım. Mövzumuz aşağı ətrafların varikoz xəstəliyidir. Suallarınız varsa, həkim adlı xətiş Instagram səhifəmiz aktivdir. Proqramımız canlı yayımlanır. Qonağımız Xətai Estetik Klinikasının cərrah flebologu Dr. Məhəmməd Əfəndiyevdir. Doktor, biz bayaq, qismən də olsa bayaq toxundunuz, amma şikayətlər haqqında bizim suallarımız gəlməyə davam edir ki, hansı şikayətlər olur xəstələrdə, məsələn, ayaqlarda ağırlıq hiss edilir, suallar verən var, dəridə qaşınma. Yəni, bu da varikoz xəstəliyinə dəlalət edə bilərmi? Bəli, varikoz xəstəliyinin özünə xas olan spesifik şikayətləri var və ümumi digər xəstəliklərə oxşar bənzər şikayətləri var.
Ümumi şikayətlərdən biz deyə bilərik ki, ağrılar, məsəl üçün ağrı varikoz xəstəliyində də ola bilər, ayaqda olan digər problemlər nəticəsində də ola bilər. Məsəl üçün, ortopedik problemlər, iltihabı problemlər, sümük oynaq sistemində olan problemlər, fikirləşməsən ki, aşağı ətrafında ağrı varsa, sırf varikoz xəstəliyinə aiddir. Bunlar ona aid. Və məsəl üçün, qaşınmanın özü də həmçinin, deyərik ki, allergik fonda ola bilər, varikoz xəstəliyin fonunda ola bilər və dərdə digər problemlər, digər dəri xəstəliyin nəticəsində ola bilər. Və varikoz xəstəliyin özünə uyğun olaraq spesifik şikayətləri var ki, bu da ən çox bildirilir. Vizual olaraq damarların geniş olması, vizual olaraq damarların qabarıq şəkildə görsənməsi və məsəl üçün, varikoz xəstəliyi trofiki xoraları adətən daha qabarıq şəkildə bilinir. Hətta belə həminki xəstəni instrumentə müayənə etməmişdən qabaq, bizim haradasa xəstənin ayağına baxmaqla bir 90-95% halında artıq biz bilirik ki, bu aşağı ətrafda varikoz xəstəliyi nəticəsində yaranan xoradır. Və əlavə olaraq biz instrumental müayənə nəticəsində bəli təyin edirik, həminki prosesi arteriya qoşulub-qoşulmayıb və yaxud da digər dəri problemləri qoşulub-qoşulmayıb. Bizim, mən istəyirəm hal-hazırda bir görüntümüz yayınlansın, sonra canlı yandım, mövzumuzə davam eləyəsiz tamaşaçılarımız. Buyurun, video görüntümüzü bir yerdə izləyək. Artıq hər bir şeyin çarəsi var. Həyat tərzisi dəyişmədən sanki heç yoxmuş kimi. Tez bir zamanda varikozdan, damar genişlənməsindən azad olmaq istəyirsinizsə, Xətai Estetik Klinikasına gəlin. Bir günün içərisində yerli keyləşdirmə ilə narkozsuz, kəsiksiz, tikişsiz, qansız, ən əsaslı ağrısız genişlənmiş damarlardan, tromblardan, sağalmayan xoralardan azad olaraq əvvəlki həyatınıza davam edəcəksiniz. Bu qədər asan. Nəzərinizə çatdırım ki, son metod olan endovenoz lazer ablasiya əməliyyatı Alman texnologiyası lazer fiber ilə həyata keçirilir. Estetik problem yaradan səthi kiçik damarlar və damar ulduzları skleroterapiya vasitəsilə ləğv edilir. Xətai Estetik Klinikasında bütün xəstəliklərə çarə var. Yetər ki, gəlin, həyat gözəldir, onu xəstəliklərə qurban verməyin. Sağlam sabah, gözəl gələcək üçün Xətai Estetik Klinikası. Və davam edirəz tamaşaçılarımız, bir daha xatırladım. Mövzumuz aşağı ətraflarda varikoz xəstəliyidir. Qonağımız Xətai Estetik Klinikasının cərrah felibolog doktor Məhəmməd Əfəndiyev. Suallarınız varsa həkim alt xəttişi Instagram səhifəmiz üçün aktivdir. Doktor, bizə həmişə suallar ünvanlılar məhz ayaqlarda xroniki sağalmayan yaralar haqqında ki, məhz varikoz, altda yatan səbəb varikozdursa, burada müasir yanaşma metodları hansılardır? Müalicəsinə də, müayənəsinə də? Xəstələrin müraciətində də biz görmüşük ki, və statistikadan da görürük ki, ümumiyyətlə, daha öncə aşağı ətrafların varikoz nəticəsində yaranan trofiki xoralarında müalicə nədən olub? Daha öncə mən bildirim ki, fərqini bilsinlər. Daha öncə müalicə ondan ibarət olub ki, trofiki xoralara aşağı ətrafında hətta belə varikoz xəstəliyi olsa belə əməliyyat etməyə bilər. Müalicə ediblər uzun müddət. Və çalışıblar ki, həblər vasitəsilə iltihab əleyhinə dərmanlardan, antibiotik terapiyadan istifadə etməklə və köməkli göstərsinlər. Həminki yara bağlansın və bu yara bağlandıqdan sonra əməliyyat etsinlər. Bu, indiki dövrdə səhv fikirdir, səhv yanaşmadır. Belə deyək, adi bir məntiq var. Məntiq nədən ibarətdir? Və bu məntiqi də tibbi fakt təsdiqləyəcək. Məntiq ondan ibarətdir. Əgər bir xəstəlik varsa, xəstəliyin səbəbi varsa, biz xəstəliyin səbəbini götürmədən, belə deyək, aşağı ətrafda xora var. Xora da yaranıb aşağı ətrafda varikoz xəstəliyindən. Biz varikoz xəstəliyini həll etmədən, biz çalışırıq ki, xoranı sağaldaq. Onun ətrafında yaranan iltihabı prosesə görə və yaxud nəyə görə sağaldaq. Bəli, müəyyən bir vaxt effekt versə də, lakin sonra effekt vermir. Lakin müasir dövrdə biz seçdiyimiz taktika nədən ibarətdir və müasir filobologiya bunu tələb edir. Ondan ibarətdir ki, aşağı ətrafda xora varsa, trofiki xora və aşağı ətrafda varikoz xəstəliyi varsa, həminki xəstəni aydınlaşdırırıq biz ultrasəs doplerografiya müayinəsi altında və köklərinə baxırıq və bəli, tam əmin oluruq ki, bu xoranın əsas səbəbi aşağı ətrafın varikoz xəstəliyidir. Və nə etməliyik? Biz varikoz xəstəliyi müalicə etməliyik ki, aşağı ətrafda xora sağalsın və buna görə də həminki xəstəyə, məsəl üçün, təklif edirik endovenoz lazer ablasiya əməliyyatı, yəni ki, lazer üsulu ilə varikoz xəstəliyinin müalicəsi deyək, proseduru deyək, əməliyyatı deyə bilərik. Və endovenoz lazer ablasiya əməliyyatı edirik, endovenoz lazer ablasiya əməliyyatından sonra burada digər nüanslar var, ya exoskleroterapiya edirik və yaxud da ki, və bunlara paralel olaraq müəyyən bir həblər yazılır. Və bunun nəticəsində həddindən artıq böyük bir faktlarımız var ki, yaralar sağalır.
Və müasir filibologiyanın ümumiyyətlə daha da gözəliyi, özəlliyi ondan ibarətdir. Təsəvvürün, aşağı ətrafda böyük bir xora var, lakin xoranı biz əməliyyat etmişik və digər aşağı ətrafda nə bir çapıq var, nə bir kəsik var və xəstənin də ümumiyyətlə klinikada yatmır, heç kimlə yenə asılı şəkildə olmur, lakin xəstənin ayağındakı xora arası bir aya, ay yarıma deyək, yarım aya deyək və bəzi hallarda biz gözləmişik ki, 3 aya, 4 aya xora sağlar, lakin 2 ay ərzində fantastik bir hallar olur ki, sağalır. Bu da ona görə ki, yəni ki, bu endovenöz lazer ablasiya əməliyyatı bəli, böyük bir böyük deyəni, yəni yaxşı bir metodikadır və bundan istifadə etmək daha məqsədə uyğundur. Mən istəyirəm suallarımızdan da səsləndirim icazənizdə. Deməli, anamın ayaqlarında varikoz var, 20 ildir. Hə, estetik baxımdan pis görsənir, amma incitmir. Çox fiziki aktivdir, yəni anam qeyd eləyir. Və mənim də ayaqlarımda bir ildə artıq kapilyar damarlar qırmızıntılı görsənir. Yəni, burdan yenə də eyni suala gəlirik ki, əgər estetik baxım, təkcə estetik baxımdan problem yaradır, amma belə şikayətləri yoxdur. Nə məsləhət görürsünüz? Mən tövsiyə edərdim necədir? Aşağı ətraflarda bəli, estetik problem yaradırsa, ayağımda heç bir ağrı yoxdursa, bunu gözləyim və yaxud nəsə edim, Hı-hı. bu düzgün yanaşma deyil. Və yaxud da ki, gəlib bizdən tələb edirlər ki, xəstə gəlib deyir ki, aşağı ətrafında xırı damarlar olsa belə ultrasəs müayinəsi deyil. İstəmirəmdir, əməliyyat istəmirəm, heç nə istəmirəm. Xeyr, elə deyil. Xırda kapilyalar olsa belə müayinə olunmalıdır. Baxaq görə o xırda kapilyaları yaradan səbəb yəni var yoxsa yoxdur. Hı-hı. Bəli, əgər problem yoxdursa, onu yaradan problem yoxdursa, səthi kapilyalları skleroterapiya vasitəsilə, niyadım lazer vasitəsilə yox etmək olur. Sırf xəstəyə baxış lazımdır və düzgün metodika seçmək lazımdır. Həkimin də düzgün müayinəsi və düzgün metodika seçməsinin əsasında xəstələr müalicə olunur. Hı-hı. Yəni ki, düzgün müayinə olunmursa, düzgün taktika seçmirsə, həkimdə də problemlər yarana bilər. Aydındır. Digər bir sualımız, əslində bayaq siz bu mövzu haqqında toxundunuz, mövzuya toxundunuz. Dərin venada tromboflebit var. Bu tromb deyir ki, müalicə ilə, konservativ müalicə ilə mən onu müalicə edə bilərəmmi, yoxsa əməliyyata göstərişdir? İndi dərin vena dedikdə indi insanlar bilmirəm nəyi nəzərdə tuturlar. Bəlkə də diaqnoz qoyulur. Var, daha dərin vena tromboflebiti diaqnozu olmur. Dərin vena venos trombozu bu diaqnoz olur. Dərin vena trombozunda burada artıq əməliyyatı göstəriş deyil. Burada sırf müalicə olunur. Müalicə olunur və müasir metodika müalicələri var onun vasitəsilə. Yəni ki, həblə şəklində, bəli, müraciət edə bilərlər. Lakin səthi vena trombozlarında, tromboflebitlərində, bəli, ola bilsin bəzi hallarda əməliyyat edək, ola bilsin bəzi hallarda müalicə edək və sonra əməliyyat edək. Digər bir sualımız, bir xanım qeyd edir ki, hamiləlik zamanı varikozun qarşısını almaq üçün corablardan istifadə edə bilərəmi, yoxsa effekt olmayacaq? Bəli, ümumiyyətlə, hamiləlik vaxtı və artıq hamiləlik başlayıbsa, aşağı tərəfdə varikoz xəstəliyi varsa, birbaşa göstərişdir ki, corablardan istifadə etsin. Bəli, ona görə labiddir ki, bəli, hamiləlik artdıqca varikoz olmuş damarlar daha da genişlənir və onu daha geniş olmuş damarların daxilində, tərkibində tromboflaşma ehtimalı yüksəkdir. Və corabların da funksiyası ondan ibarətdir ki, həmin genişlənmiş damarların diametrini qısaldır və müəyyən dərəcədə bir köməklik görsədir. Lakin müalicə demək deyil. Hamiləlik qurtardıqdan sonra artıq müalicə taktikası seçilə bilər və həkimə müraciət edə bilərlər. Ümumiyyətlə, bu kimi problemləri, yəni hamiləlikdən öncə mi məsləhət görürsünüz aradan qaldırmağı endovenöz lazer ablasiya ilə, yoxsa bəli. Hamiləliyi gözləyib sonra? Müraciətlər çoxdur bu sayda. Müraciət edirlər, bəli, aşağı ətrafında var, biri məsələsini deyir ki, iki hamiləliyimdə varikoz xəstəliyim var, üçüncü hamiləliyi planlaşdırıq. Necə edək? Bəzi deyir, həkimlər deyirlər ki, və bəzi qonşular deyirlər ki, siz onsuz da hamiləlik vaxtı təzədən yenə çıxacaq. Bunun üçün hamiləlik qalın, üçüncü hamiləliyi qurtarın, ondan sonra. Xeyr, səhv məlumatdır, səhv yanaşmadır. Hamiləlikdən öncə aşağı tərəfdə varikoz xəstəliyi varsa, varikoz xəstəliyinə tam azad olmaq lazımdır ki, hamiləlik rahat şəkildə keçirilsin, digər aşağı tərəfdə digər problemlər yaranmasın. Bundan başqa digər də suallarımız olur ki, biz keçən dəfə də sizinlə bu barədə danışmışdıq ki, böyük vena damarları fikirləşirlər ki, qapalı yolla əməliyyat oluna bilməz, mütləq açıq əməliyyat olunmalıdır. Bugünkü gündə mən deyərim ki, lazerlə əməliyyat edən həkimlərin ağrılı bir yeridir.
nədən görə ağırlı bir yeridir? Bildiyimizə görə Azərbaycanda mən təqribən deyərdim 99% cərrahlar ümumiyyətlə açıq taktikadan istifadə edirlər. 99-95 bəlkə bu faiz təqribən. Yəni bu qədər çox. Bəli, açıq sudan istifadə edirlər və çoxlu xəstələr gəlirlər ümumiyyətlə yanımıza ki, biz açıq əməliyyat istəmirik, lakin həkim deyib ki, sən ayağındakı damarlar böyükdür və bunu lazer ilə edə bilməzlər. Bu çox bir yanlış bir fikirdir. Ümumiyyətlə biz lazer əməliyyatla başladıqdan, harca ən aşağısı 2 il deyirəm, ümumiyyətlə elə bir hal olmur ki, biz hansısa bir əməliyyata açıq sudda edək. Aşağı ətrafda varikoz diaqnozu varsa, bütün hamısı birbaşa göstərilişdir. Damarların diametrindən asılı olmayaraq, fərqindən asılı olmayaraq birbaşa göstərilişdir. Aşağı ətraflarda endovenoz lazer ablasiya əməliyyatı edilsin. Elə bir varikoz xəstənin elə bir forması yoxdur ki, endovenoz lazer ablasiya əməliyyatı etmək mümkün olmasın. Yəni, yanlış bir bildirim. Yanlış bir fikirdir. Yenə də bildirirəm, kolleqalar da eşitsinlər, cəmaat da eşitsin. Və bilsinlər, bəli, bəzi həkim, bəzi bizim kolleqalarda olub endovenoz lazer ablasiya əməliyyatı edənlər, baxıblar ki, damarın diametri böyükdür, çalışıblar açıq əməliyyata keçsinlər. Ehtiyac yoxdur. Düzgün yanaşma etdikdə, düzgün keyləşdirmə etdikdə, ümumiyyətlə taktikanı düzgün seçdikdə damarın diametrinin rolu oynamır. Və Almaniyada olan konferansı da biz Biotech şirkətinin nümayəndəliyi ilə onlarla da məsləhətləşdik, onlardan bir tövsiyə də aldıq və onlar tam əminliklə bildirdilər ki, damarın divarının Biotech şirkəti üçün, ümumiyyətlə Biotech lazeri üçün heç bir məhdudiyyəti yoxdur və bütün əməliyyatları edə bilərsiniz. Və biz də istifadə edirik, açıq əməliyyatı ümumiyyətlə etməmişik. Nə gözəl. Deməli, digər suallarımızdan da mən səsləndirəm, İnstagram suallarımızdan. Mən aşağı tərəflərin varikoz damar genişləməsinə əziyyət çəkirəm və indi hal-hazırda isə hətta səpkilər əmələ gəlib dəri üzərində aşağı tərəflərdə. Yəni, bu səpkilər varikoz xəstəliyindən yarana bilərmi? Artıq ağırlaşması ola bilərmi? Bəli, yarana bilər. Səpkilər, qaşınma, aşağı tərəflə rəngin dəyişməsi bu varikoz xəstəliyi nəticəsində yarana bilər. Qan durğunluğu yaranıb, qan durğunluğu nəticəsində əsafda iltihab prosesi yaranır. Və bu nəticəsində bəli, səpkilər ola bilər, lakin digər səbəblər də ola bilər. Buna görə də həkimə müraciət etsin, fliboloq baxsın, məsələn, biz baxa bilərik, bizdən başqa, əgər bizim şübhəmiz yaransa, dəri həkimləri görsədə bilərik, ola bilsin, əlavə dəri problemi də olsun. Və çox hallarda mən qeyd etmək istəyərik, xəstələrin sayı ümumiyyətlə çoxdur bu halda. Aşağı ətrafda varikoz xəstəliyindən əlavə aşağı ətrafda qızıl yer xəstəliyi olur. Bəli, qızıl yer xəstəliyi, belə deyək, varikoz xəstəliyi ilə dostlar. Bəli. Varikoz varsa artıq təkim verən. Bəli, varikoz varsa qızıl yel olma ehtimalı artır. Artır. Və qızıl yel varsa varikoz xəstəliyinin yara əmələ gətirmə ehtimalı həddindən artıq yüksək olur. Və buna görə də çalışmaq lazım deyil, ancaq qızıl yel müalicə edin, varikoz sonra varikoz xəstəliyi müalicə olunur və eyni vaxtda paralel olaraq qızıl yel xəstəliyinin müalicəsi davam etdirilir və çox da böyük bir effektlər əldə olunur. Digər bir sualımız, 9 ildəki varikozdan əziyyət çəkirəm. Hərəkət eləyəndə ayaqlarımda şiş əmələ gəlir və bir də ayaqlarım harasa dəyirsə həmin nahiyə qaralır. Ağır olmur, amma qaralır. Yəni, bu artıq yenə də varikozun ağırlaşmasıdır. Bu müraciət olmalıdır mı cərrah fliboloqa? Əgər xəstənin aşağı ətrafdan varikoz diaqnozu qoyulubsa, professional müayinə nəticəsində, bəli, ola bilsin şiş ondan olsun və ətrafa dəyməkdir. Bu artıq varikoz xəstəliyinə əlavə həmki şəxsin öz səthi kapilyar damarlar, damar divarlarının çox kövrək olması nəticəsində olur. Bir insan hər hansı bir yerə dəyir, görürsünüz ki, həmki daima qaralır. Və buna görə də ona uyğun olaraq müəyyən, müvafiq olaraq müxtəlif həblərdən istifadə etməlidir. Müayinə nəticəsində biz təyin edirik hansı dərmanlardan içsin, müəyyən bir vaxt ərzində ki, damar divarının keçirici bərpa olunsun, yaxşı olsun və o kimi hallar baş verməsin. Və deməli, bizim son bir dəqiqəmiz var. Skler terapiya haqqında da suallarımız gəlib. İstəyirdim, çox qısa olaraq skler terapiya haqqında məlumat verərdiniz ki, sual verirlər ki, təkrar bizim suallarımız ki, yenidən yaranırmı həmin kapilyarlara gələr aradan qaldırırsınız sonra? Aşağı ətraflarının skler terapiyasını çox qısa xırı damarlarda edirik. Həminki yerdə yaranma ehtimalı çox az olur. Lakin olsa belə, yenə qeyri-adi bir işə ehtiyac olmaz, skler terapiya olunur və ikinci dəfə tam ləğv olunur. Lakin çox xırda qırmızı kapilyar olur ki, onlar skler terapiyalara ehtiyac olmur, niyyətim lazer vasitəsilə yandırılır və buna son qoyulur. Lakin digər yerlərdən, bəli, xırda qırmızı kapilyarlar çıxa bilər, lakin o da xırda bir işdir, deyək ki, xəstənin uzun müddət gəlib getməsinə ehtiyac qalmır.
Doktorla çox təşəkkür edirəm gəldiyiniz üçün, həmişəkin faydalı məlumatlarınız üçün. Çox sağ olun, yenə gözləyicisiniz. Bəzi tamaşaçılarımız bir daha xatırladım ki, qonağımız Xətai Estetik Klinikasının cərrah filoloq doktor Məhəmməd Əfəndiyev idi. Proqramımızın sonunda isə mən bizim verilişimizə göstərdiyi təşkilatı dəstəyə görə Medex Tip şirkətinə təşəkkürümü bildirmək istəyirəm. Tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərf məlzəmələrinin satışını həyata keçirən Medex MMC-yə dərin təşəkkürümüzü bildiririk. Mənim isə sonda xüsus təşəkkürüm hər gün olduğu kimi bir-birindən gözəl geyimlər mənə təqdim edən X-Lady mağazasının adım. Sizin isə əziz tamaşaçılarımız, bugünü sağollaşıram. Sağ olun, sağlamlığınızı həkim işinə etibar edin. Fəaliyyəti ilə dünyada etimad və nüfuz qazanan Türkiyənin Dünya Göz Xəstəxanalar Qrupunun Bakı filialı, gözün bütün sahələrində təcrübəli Türkiyəli həkim heyəti ilə ən son texnoloji avadanlıqlarla gözün müayinə, müalicə və əməliyyatlarını həyata keçirir. Yeddi gün 24 saat fəaliyyət göstərən Dünya Göz Bakı Xəstəxanasında dünyaca məşhur oftalmoloqlarla göz sağlamlığınızın qeydinə qalın. Çünki yaxşı görmək sizin haqqınızdır. Dünya Göz. Dünya görməyə dəyər. Türkiyədə ilk fizioterapiya və reabilitasiya xəstəxanalarından olan Rumatım Xəstəxanalar Qrupu Bursa, İstanbul, Kocaeli və Samsunda da xidmət etməkdədir. Fizioterapiya, reumatologiya, nevrologiya, iflic, bel və boyun disk yırtıqları, artrozlar, nit qüsurları, nəfəs yolları fizioterapiyası, ürək ağciyər reabilitasiyası, çiyin, bud və disk protezi sonrası reabilitasiya, yüksək texnoloji cihazlar, yerimə və əl robotları ilə həm yataq rejimində, həm də ayaqda xidmət göstərməkdədir. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.